Bizim mağazaya gələn müştərilər bilir ki, bizim mağazada məhsulların əksəriyyəti ya çuğun olur, ya da paslanmaz metal olur, nержавейка olur. Yəni qida üçün də bildiyiniz kimi, yəni ən uyğun materiallar çuğundur, paslanmaz metaldır. Mağazamızda belə qalın formalı paslanmaz metaldan saclar satışdadır. Say çoxdur, sadəcə hələ ki belə 2 dənəsi nümunə kimi qoydum. 40 santim diametrində sacımız var və 45 santim diametrində olan sacımız var. Yəni qalınlıqları da azından minimum yəqin ki 3 mildir. Hətta bəziləri var ki, daha da qalındır, 4'lük olar. Yəni qalındır. Qulpu da özündəndir. Çox belə gözəl, hamar, parlaq saclardır. Yəni bu sacların xüsusiyyəti ondan ki, nержавейка, yəni paslanmır, təmizləmək, yumaq asandır. Yəni istifadədən sonra yuduz qurlarınız qoyacaqsınız qırağa. Yəni sizə də bu məhsullar lazımsa mağazamız Saray qəsəbəsində yerləşir. Mağazamız Saraydan Sumqayıta gələndə bu yolun sağında Saray MTK-nın binaları var. MTK-nın sonuncu binası bitən kimi yolun sağında taxta bazarı var, o bazarın içərisində fəaliyyət göstəririk. Kargo vasitəsilə də çatdırılma edə bilər. Bəzən olur ki, bəzi müştərilərimiz üçün məsafə uzaq olur, gəlməkdə çətinlik çəkir. Məhsulun şəklini atsın və ya linkini atsın. Ödənişli formada istəsələr taksi ilə gün ərzində taksi ilə də çatdıra bilərik. Əgər vaxt aralığı uzun olarsa sacın çəkisini çəkəcəyik. Yəni çəkisinə uyğun kargo qiymətini deyəcəyik. Kargo daha sərfəli olur. Yəni Bakı ərazisi dedikdə də kargonun filialları Bakı ərazisində bir deyil, hardasa 30-35-ə yaxın kargonun Bakı ərazisində filialı var. Həmçinin əksər rayonlarda da kargonun filialı var. Yəni rayonlarda yaşayan müştərilərimizə sifarişlərini verə bilərlər. Bu cür paslanmaz metaldan olan sacları yəni çox uyğun qiymətə çatdıra bilərik.